Bu baş veren hadise var ha. Ha bu İlham Aliyev'in yüksek seviyede razılık olmadan ha bu şey mümkün değil. Anlayın siz. Ay billah. Başa düşün ne siz? Başçının, liderin, evin, ailenin başçının razılık olmadan bu masştapta cinayet üretilebilmez. Bu olsa hani bir gün, iki gün, üç gün. Ben dedim olabilir de indi cinayet düşman da adamın yerleştirip acetlerin ordumuza. Fırsat düşen kim ellerine? Mesela Babet Samet'li de hükümet deyip Mayıs Barxudar oldu. Xanlar da 4 milyon cinayetçilerdi. Eline veripler. 2-3 gün içerisinde bu cinayet törədiblər. Ha bunun karşılığı dövrəti 5'den kim alıbdı? Ha böyle olmuyor be burada. Ha burada günlerle, aylarla işkence ölüm gedib. 2016 yıldan başlayıp bu hadiseler. 2017'de yok. İlk defa bunu başlayıp Mayıs Barxudar oldu. Siyahı da ne var? Böyle bir siyahını gönderip Nəzməddin Sadıqova ki, Nəzməddin biz de buyur, nasıl demek istediniz? Buyur. Bəli, 2016 noyabr ayıydı. Geldiler biz bütün bölüklerin hamısını yeniden başladılar yoxlamağa. Ki Erməni ilə təmasda olanlar, nə bilim, əlaqədə olanlar, nə belə bir şeylə geldiler. O vaxt bütün sərhəd boyuydu. Bizim bölmələr də yoxlamaq. Yoxlamaq deyəndə ya nə yox? Necə yoxluyurdu? Başa düşmədim. Ya Erməni ilə əlaqədə olubdu yoxsa yox? Cinsi əlaqədə. 2016 noyabrında gəlib soyundurub cavanları yoxluyurdular elə o idi. Bəli, bəli, bəli. Ay, ay, ay. Valdan hələ siz hələ çoxsuz. Hələ əsgərlərim hələ danışmıyor. Əsgərlərim hələ çox danışmıyor. İndi ən əsasları hələ qalıbdır o əsgərlərim. Çıxıb danışanda dəhşətə gələsələr. Belə şeylər vakil olmaq qalıb. Mən danışdırsın da, qardaşım, danışsın da. Hamısı çıxıb danışacaq. Çıxıb danışacaq hamısı. Valdan xan, buyurun, söz sizdə. Qurban bəy, Fuad Ağayev məhkəmədə dedi ki, bizi o 2016-cı noyabrda o Ağzəbətət olan Ofeliya xanımın oğlu Şerşan Qasımovun ömrü həbs cəzası yerlə. Bax, onların işkəncəsindən sonra Fuad Ağayev deyir, hikmətdən sonra bizi yığdı, dedi ki, nətər ola bilər ki, burada olsun vətən xaini, amma burada olmasın. Bəli, bax, bu Fuad Ağayev məhkəmədə dedi, Qurban bəy. Ondan sonra deyir, bizə tapşırıq verildi, həmin o uşaqlar ki danışırdı, kəşfiyyatın uşaqları gəlirdi, bizdən arxada güvəli snayperçidir, gözləyirdilər. Bax elə Hikmət Həsənov öz qoçaq qatil o gədələri başlayıb bütün o 703 o deyək, 190 olsun. Yəni həmin işgəncə olan tərtər deyirlər, o zona üzrə öz adamlarını həm yerləşdirirdi, harada-haradasa bölüyə yerləşdirirdi, səngərə göndərdi. Bunu Ramil özü də uşaqların bəziləri bilir, təsdiqləyə bilərlər. Deməli, Ağzəbəddə bu baş verəndə 16-cı il noyabr ayında Mayıs Barxudarovla Hikmət Həsənov, nətər ola bilər Mayıs Barxudarovun üçün də vətən xaini olsun, amma Hikmət Həsənov birinci korpusda olmasın. Həmin o birinci korpusun ərazisində başlayırlar, bax elə Ramil dediyi kimi həm yoxlama, həm də bütün sərhəd boyu o işgəncədən keçirir uşağı 190 olsun, 700 olsun. Bax oradakı bölüklərə nəsə, bunlar öz kəşfət uşaqlarını yerləşdiriblər, sonra da bu cür hazırlıq görüb, elə oradan başlayıbdır. Əvvəlcə Mayıs Barxudarovun, yəni 2016-cı il noyabr ayından, bax bu tərtər şehir oradan başlayıbdır, gəldi 17-ci il may ayında da burada oldu. Hə, Ramil deyəsən nəsə söz demək istəyirdi bacı. Üzr istəyirəm, siz qapanda yaşıyırdınız da orada. Bəli, Qarağacı qapanısında özdə. Qarağacı qapanısında, yəni bizə postlara yaxındırsın yaşadığınız ərazimiz. Elə kəndin içidir də. Güllə səsini eşidirdiniz. Tezlərinə ən yaxın ərazidir. Güllə səsini eşidirdiniz də. Onu demək. Bəli, bir dəqiqə. Bizim 8 dənə şəhidimiz var. Bir dəqiqə, Ramil, bir dəqiqə. Bizim kənddə 8 dənə mülkü şəhid var. Yəni erməni güllə ilə atıb kəndin içində öldürübdür. Bir evin bir oğlunu da, Bəllun da atdı güllə ilə. Snayperlə vurdu kəndin içində. Sonra gəldilər bir dəqiqə. Kəndin aşağı hissəsində 4 metr hündürlüyündə, yəni erməni güllə, bizim kəndin axırıncı evinə qədər güllə çatırdı snayper ermənilərin. Nə qədər yaralılarımız olub bizim? Hə, buyur. Üzr istəyirəm. Bax, indi onu demək istəyirəm ki, siz hər gün eşidirdiniz orada atışmaları, orada qırğını eşidirdiniz hər gün. Bəli, qulağımızın dibindən keçirdi, vuy, bizə tutaq acaba. İndi üzr istəyirəm. Gəl tutaq acaba. Qurban müəllim. Qurban müəllim, hər gün orada gedən döyüşləri, o kənd cəmatı, bizim o verdiyimiz güllə sayının korpusa hər gün saat 6-da biz məlumat ötürdük ki, bu qədər güllə atılıbdır, bu qədər mərmi atılıbdır.
O boyda belə deyək, atışmalardan sonra gəlib bölüyü yoxlamaq nə demək? Yəni sən hər gün qırğındasan orada, düşmənlə üzbəüz atışma, hər gün gecə, gündüz. Yəni sən qalxırsan, səni düşmən vurur. Sən haqq hesablardan qabaq, may ayından qabaq, iki dənə düşməni bizdə Əliyev Günhan vardı, Mingəçevirli, iki dənə düşməni öldürdü snayperlə. Sən orada bütün günü qırğında olan bir bölməni, sən nətər vətən xaini çıxarda bilərsən, bax o mənə çaxı. Rami, bir şey soruşum sənə, bayaq dedin sən, hər dəfə atışmadan sonra gəldilər, yoxlurdular əsgərləri ki, erməni ilə kimi əlaqədə olub olmayıbdır. Yox, elə yox, Qurban bəy. Yox. Elə yox, elə yox, Qurban bəy. Gülləni sayın, bu qədər, sonradan gülləni... Yox, onu demirəm. Yox, bir dəqiq, onu demirəm. Gülləni sayın bildim, onu mən soruşmuram. Bayaqları deyirəm, dedi ki, hələ 2016-cı noyabr ayında gəlib əsgərləri yoxluyurlar, kim verilməyindən cinsi əlaqədə olub olmayıb. Düz başa düşdüm, yoxsa yox, Ramil? Bəli, yoxlama oldu, bəli. Onda da hələ biraz söz-söhbət də oldu, o gələn yoxlamalar. Onlar da dedi ki, biz əmir verilib, biz əmir quruyuq da gəlmiş. Mən səndən çox xahiş edirəm. Əvvələ açıq danışmaq lazım, demək lazım ki, cəmaat başa düşsün ki, yoxlama deyəndə, yəni neyini, necə yoxluyurdular, hansı şərait, hansı formada, bir, ikinci də, birinci sualıma cavab edəcəm, sonra ikinci verəcəm. Yoxlama həkimlərdən ibarət idi, gəlirdilər. Bizim bölükdə zabitlər otağı var. Bir-bir zabitlər otağına keçirdi əsgərlər. Bir-bir analıqda dərəklər yoxluyurdu. Ki, bu belə bir şey var, yoxdur. Orada siyahıya alma gedirdi. Bir dəqiqə. Yəni, həmən, hələ yanvar, yanvar ayda deyəsən olmuşdu. Yoxsa səhv edirəm, yox. Yəni, bu haqq hesabdan, may haqq hesablarından 4-5 ay qabaq gəlib yoxlama keçirdi. Növrə ilə olub, bilirəm. Deməli, yoxlama otağında neçə nəfər olurdu? 2 nəfər. 2 nəfər. Yoxlayanda sizdən soruşurlar mı ki, razısan mı səni yoxlayım, yoxsa yox? Orada bir məsələ var. Əgər sən narazılıq edirdinsə, deməli səndə nəsə var problem. Bəh, bəh. Demək, şantaj edirlər ki... Bəli, bəli, bəli. Şəxsən mən orada narazılığımı bildirdim, çünki mən o bölüyə həmən o vaxtda təzə getmişdim hələ. Təzə getmişdim, narazılıq edirəm ki, bu nədir, bu kişi, bu nə deməkdir? Dedi, bu sizin üçün razılığınızdır. Də, yəni, cinsi əlaqə razılığı. Dedim, başları xarab olunan, dəlidirlər bunlar. Sonra bölü komanda dedi, bunlar nə deyəsən eləyərləri, o əllərindəki dəftərdə nə deyəsən yazarlar. Onu yoxlasınlar, cəhənnəm o keçsinlər. Mən buradan təklif edirəm, əzizən vətənlər, İlham Əliyevi mütləq yoxlamaq lazımdır. İlham Əliyev imtinal etsə, o deməkdir ki, onun dalı xarabdır. Özdə erməni cinsi əlaqədə olub İlham Əliyev, mütləq. Gözəl məntiqdir, deyilmi? İlham Əliyev, səni mütləq yoxlamaq lazımdır. Sən imtina eləsən ki, yoxlamaq istəmirsən, o deməkdir ki, sən o məsələ. İndi ikinci bir məsələ qalır, Ramil. Deyək ki, gəldilər, yoxladılar, kiminsə arxa keçəcəyində bir problem var. Onu necə bilirdilər ki, bu erməni cinsi əlaqədə olub? Əsas o ki, nəsə tapsınlar da, o da tapa bilmirdilər. Yox, dət, lap ki, tapdılar da. Orası, onu bilmirəm da. Əsas o idi, onlara lazımdır ki, kimsə tapsınlar. O da tapa bilmədilər, yoxladılar, hamını çıxdılar, getdilər. Amma üstündən 3-4 ay keçəndən sonra, 3-4 ay keçəndən sonra, bu may haqq hesablarını deyək də, belə deyək. Neçə ay keçir üstündən? 5-6-7 ay. Üstündən keçəndən sonra, demək olar ki, o bir qadanın 90%-ini elə çıxartdı. 7 ayət o bir qada hamısını erməni zorakılıq edir. Bunlar necə şəxsiyyətsiz, şərəfsiz insanlar. Ramil, sən xidmətə neçənci ildən başlamışsan? Mən 2016 aprelində döyüşlərdim. Onda getdim. 2016. Hə, getdim ki, qəbul eləsini eləmədilər. Demək olar ki, 2000 iyun ayından mən xidmətə başladım. Sənə bir sual verim. Sən YouTube kanalında, sosial şəbəkələrdə Azərbaycan ordusunun ayrı-ayrı hərbi hissələrində əxlaqsız hərəkətlərlə bağlı videolara baxmışsan yoxsa, görmüşsən yoxsa yox? Xəbərin var mı? Baxmamış. Xeyr, baxmamışam, görməmiş. Əsəl vətənlər. Çünki inandırıcı bir şey də deyil, ona görə də baxmamış. Yox, yox. Ya maraqımda olma.
Siz inandınız, inanmadınız. Fark var. Yəqin ki, indi bizim tamaşaçılar arasında məndən razı olanlar da tapılacaq. Mən özüm görmüşəm. Çünki yəqin ki, elə Hikmət, Hikmət Həsənov kimləri yayıbdı onlarda? Yox, yox. Ordunu gözdən salmaq üçün. Yox, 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 yox. Bir dəqiqə, diqqətən qulaq asın. Mənim sualımın məqsədim var ya bu şeyi araşdırmaqda. Məsələn, bir generalın kürəkəni öz cavan hərbi əskəri ilə əxlaqi hərəkətlər eləyir, özü çəkir videoya, qoyub YouTube-a. Bir nəfəri hamısına şamil eləmək olmazaq. Bir-iki nəfəri durub ordu ilə müqayisə eləmək. Bu bir. Bir hərbi hissədə video var, yayılıbdır. 20-30 cavan əskər bizim ordumuzda deyil bu şeylər. 20-30 cavan əskər kollektiv şəkildə əxlaq sərəkətlərlə məşğuldurlar. Bir-biri ilə əxlaq sərəkətlər eləyirlər. Bundan sənə xəbərin var yoxsa yox? Azərbaycan ordusu belə hərəkətlər, hadisələrin mövcudluğundan sənə xəbərin var yoxsa yox? Valla mən xidmət elədiyim yerdən danışam, mən ora cavab deyəm. Şəxsən bizim bölüyün əskərləri, valla onlara, nə bilim, onları bilsiniz niyə çox istəyirəm? Çünki onlar kişi kimi xidmət aparırdı. Kişi kimi. Yəni onlara söz demək olardı. Oldu. Yəni onları mənim gözüm görübdü. Yəni o elə bir əskərlərimiz oldu. Təşəkkürlər. Mən Məlali sənin tutmayayım efirdə. Bizim efir vaxtımız bitir. Sabah Azərbaycan ordusunda əxlaq hərəkətlərin yayılmasında kimlər maraqlı olub, nə məqsədlə bunu eləyiblər, nə vaxtdan başlayıblar, bu barədə söhbətimiz olacaqdır. Biz izləyərsiz sabah. Buyur, nəsə demək istəyirsən, yekunlaşdıraq. Bir dənə onu demək istəyirəm ki, bax bu hadisələrin bu gəlib bu vəziyyətə gəlib çıxmasının səbəbi bir səbəb ola bilər. Azərbaycan ordusu aprel döyüşlərində özünüz də yəni bildirdə necə döyüşdü, necə ürəklə hamısı. Onları Azərbaycan ordusunun nüfuzdan salmaq idi bax bu hadisə. Təbii, təbii. Ki, ermənidən torpaq almayaq. O desinlər ki, sənin ordun budur, sənin ordun bu ordu ilə sən nə torpaq alır? Yəni bunların fikirləri oydu ki, biz bu 44 günü olan qələbə var, bax onu qazan. Bunların fikri oydu. Tam doğru, tam doğru. Və həmin ona bu media məsələsində həmin o tərtər hadisələri və digər hadisələri deyirəm axı, tərtər hadisələrini də bu internet mediası çıxartdı. O Pandora sənətlərini də bu internet mediası çıxartdı. O 2000 nəfərin izlənməsini də bu internet mediası çıxartdı. Artıq işdən azad olunan adamların hamısını, hamısı canlı yayınlardadır. Gəlirlər, girirlər, dobra-dobra danışırlar. Azərbaycan xalqı danışmaq öyrənir. Bir az Freedom'un gücünlə, Azər Freedom'un gücünlə, bax bu tərtər məsələsi indiki hala gəldi. İndi nə eləyirlər? İndi bu danışan adamların qorxusundan adamlar nə eləyirlər? Adamlar nə eləyirlər? İnşallah sabah bu barədə danışacaq. Gecəniz xeyrə qalsın. Minnətdarım hər birinizə dostlar. Sabah saat 21:00-da görüşmək ümidi ilə. Sağ olun.